atəşkəs rejiminə əməl etməyən Ermənistan silahlı qüvvələrinin bölmələri yenidən qruplaşma və yerdəyişmə apararaq cəbhənin bəzi istiqamətlərində kiçik qruplarla Azərbaycan ordusunun mövqelərinə baskın etməyə cəhd göstərib. RxTV bu barədə Müdafiə Nazirliyinə məlumat verib. Oktyabrın 12-sindən 13-nə keçən gecə cəbhənin Ağdərə, Ağdam və Füzuli Hadrut istiqamətlərində ümumi vəziyyət gərgin olaraq qalıb. Azərbaycan ordusu tərəfindən həyata keçirilən fəaliyyətlər nəticəsində cəbhənin müxtəlif istiqamətlərində düşmənin xeyli sayda canlı qüvvəsi və hərbi texnikası sıradan çıxarılıb. Əldə olunan məlumata əsasən, döyüş əməliyyatları zamanı Ermənistan silahlı qüvvələrinin 5-ci dağdıcı alayının müdafiə sahəsində mövqe tutan şəxsi heyəti məhv edilib. 1-ci motatıcı alayın 1 bölüyə qədər canlı qüvvəsi pusquya salınıb, hərəkətdə olan avtomobil texnikası sıradan çıxarılıb. Əskərin istiqamətində hərəkət edən 4-cü motatıcı alayın avtomobil texnikası kolonu və Ermənistanın Siyan yaşayış məntəqəsi istiqamətindən işğal olunmuş ərazilərimizə doğru hərəkət edən könüllülərdən ibarət bir qrup atəş zərbəsi ilə məhv edilib. Müqaviməti qırılan düşmən bölmələrində kütləvi fərarlik halları müşahidə olunur. Müdafiə Nazirliyindən bildirilir ki, humanitar rejimə əməl edən qoşunlarımız bütün cəhbə boyu əməliyyat üstünlüyünü saxlayır.